Salam dostlar. Bu gün 12 avqust sizinlə daha bir sort haqqında danışmaq istəyirəm. Ə, əslində bu sort ə, 10 gündən yuxarıdır. Avqustun əvvəlindən birindən artıq tam yetişib, dada gəlib, şəkərli yerində, muskatı yerində, aroması yerində. Ə, amma belə alındı ki, gəldi, çıxdı. İndi bu gün ayın 12-sində onun ilk çəkilişini eləyirik. Kişmiş qəleyə dor haqqında danışacağıq. Kişmiş Geliyador, ıı, demək, məbu gördüyünüz ıı, sortdur. Kişmiş sortudur. Kətanılın calağıdır. Həmin o bir tingdə, iki tingdə 17 sort olan, tingdə calaq olanlardan biri də Geliyadordur. O tərəfdə məndə öz kökündə də var. Ağac ıı, hələ zəyifdir. Yəni onu yükləməmişəm. Bir balaca salxım vardı. Onu ıı, kəs kəsmiş idi artıq yemiş idi. Iı, Gənənildən artıq gücdənər, orada da çəkiliş eləyirəm. İndi bir salxımı kəsib sizə daha yaxından göstərmək istəyirəm. Demək, baxın, bu kiymiş gəliyadır. Belə bir gözəl kiymişdir. Həm gözəlliyi gözəldir, həm dadı Çox gözəldir. Demək, kiçmiş qeliyador. E, bu Ukraynalı, e, demək, e, Ukraynalı seleksiyaçi Zaqorolka tərəfindən e, seleksiya olunub, e, çox gözəl bir kiçmiş sortudur. Bu sort e, ilk barlıdı dediyim kimi, e, salxımları bunun belə olmur. E, bunun salxımları çox iri olur. İndi çox güman ki, e, İkinci ildə artıq bu öz performansını göstərəcək. Bunun YouTube-da axtarış versəniz, Kimiş Geliador, Tkatchenko, yəni səhv eləmirəmsə, 4,8 kqramlıq salxımı orada uragan olmuşdu, deməli tufan olmuşdu, küləy ilə azdan gəlmişdi və o salxım hələ yetişməmiş, qırmışdı o salxımı. 4 kq 800 qramlıq YouTube-da var. Kimiş Geliador rus səhfləri ilə yazın. Görəcəksiniz siz bu ə, sortun potensialını. 4 kilo 800 qramlıq salxımı yetişməmiş, ə, demək qırmışdı ə, külək. Ə, sözüm nədir? Ə, demək, doğuran da çox dadlı bir kişmişdir. Muskat ətirlidir, şəkərli əladır. O yeganə bunun ə, qüsuru nədir? Ə, demək, əslində o qüsur da ə, sayılmamalıdır. Çünki salxım boş qalmır, keçəl qalmır. Dilələr irili xırdalı olur bunda ee bildiyiniz kimi kiçmiş sortları ə, 4 sinifə bölünürdə. 1-ci sinifdə ümumiyyətlə heç bir heç rudiment belə olmur. 2-ci sinif kiçmişdə yüngülvari rudiment belə xətt kimi olur, damar kimi olur. 3-cü, 4-cü sinif kiçmişlərdə isə yumşaq rudiment və ya xod hətta mekka semyanı da yumşaq toxum da ola bilər. Yəni 4 sinif kiçmişləridir. Kiçmiş gölədər 3-cü sinif kiçmişdir. İri gilələrdə yumşaq e, toxuma bənzər e, rudiment olur, e, yumşaq toxum olur. E, xırda gilələrdə isə heç bir toxum olmur. Yəni bu sortun yeganə qüsuru budur, amma salxımlarının dediyim kimi e, elə vəhşi olmağı, iri salxım olmağı e, bütün bunun bu həmin o nöqsanını bağlayır. Dədim kimi e, salxım dolu olur, qanadlı salxımları olur boş qalmır, keçəl qalmır, tam doldurur və ən əsası çürüməsi və yaxud başqa nəsə salxım da başqa nöqsanlar görmürəm. Çox gözəl. Yəni incitmir adamı. Və ən əsası da dediyim kimi dadı, görünüşü çox gözəldir, çox mükəmməldir. Çiçək şey tipi bildiyimiz kimi kişimi sortardı, iki cinsli özləri özlərin tozlayırlar. Yəni bunların tozlanma ilə bağlı spesifik problemləri olmur. Özü güclü boy atan bir sortdur. Yəni kolları güclü boy atandır, sinarosludur. Bu qədər. Başqa bu, bu sort haqqında nə isə soruşacağınız, nə bilmək istəyirsinizsə mənə videonun şərhində də yaza bilərsiniz YouTube kanalımda ya da mənim nömrəm olacaq orada WhatsApp-a da zəng soruşa bilərsiniz, zəng edə bilərsiniz. Alğan nömrəm olacaq orada. Və bunun çubuqları və ya tinqləri satışda olacaq payızda, qışda inşallah. İstəyən sifariş verə bilər. Bu qədər dostlar, videom bəyənməyi və kanalımıza abunə olmağı unutmayın.